Tanınmış dövlət xadimi Xudadadbəy Rəfibəyov 1878-ci ildə Gəncə şəhərində anadolu Gəncə Klassik Gimnaziyasında orta təhsilini başa vurduqdan sonra o, Xarkov Universitetinin tibb fakültəsinə daxil olub. 1907-ci ildə Xudadadbəy ailəsilə Gəncəyə qayıdır. Həmin ilin noyabrın 15-də o, qubernatorun əmri ilə Afanasiya adına Yelizavetpol xəstəxanasına direktor təyin edilir. Xudadadbəy Rəfibəyov 1912-1913-cü illərdə Sankt-Peterburqda İmperator Klinik İnstitutunda 6 ay məşhur professorların apardığı 12 ixtisas kursunun da dinləyicisi olub. Həmin dövrdə Gəncədə Xudadadbəy Rəfibəyovun təsisçiliyi ilə aktyorlar cəmiyyəti yaradıldı. Cəmiyyət tamaşaların quruluşuna kömək edir, teatr truppalarının təşkilatlarına, aktyorlara maddi kömək göstərirdi. Rəfibəyovun rəhbərliyi ilə 1914-cü ildə Gəncədə Yelizavetpul Tibb Cəmiyyəti adlı ilk qurum yaradılmışdı. Həmin cəmiyyətin katibi Həsən bəy Ağayev olmuşdur. 1918-ci ildə Azərbaycan Xalq Cümhuriyyəti yaradıldıqdan sonra Rəfibəyov Səhiyyə və Sosial Təminat Naziri vəzifəsində çalışır. 1918-ci ilin oktyabrın 6-sında olan kabinet daxili dəyişikliklərdən sonra onun tutduğu vəzifə belə adlanır. Xalq Səhiyyəsi Naziri. Bu onunla bağlı idi ki, Fətəli xan Xoyskinin kabinet daxili dəyişikliklərindən sonra müsavatçı Rəfiyev portfelsiz nazirdən yeni yaradılan Sosial Təminat və Dini Etiqad Naziri vəzifəsinə təyin edilmişdi. Yəni Nəsib bəy Yusif bəylinin idarə etdiyi dini etiqad sahəsi ilə Rəfibəyevə aid olan sosial təminat sahəsi birləşdirilib, ayrıca nazirlik yaradılmışdı. Həmin kabinet daxili dəyişikliklərdən sonra Nəsib bəy Yusif bəyli yalnız bir sahə ilə məşğul olaraq Xalq Maarifi Naziri təyin edilmişdi. Rəfibəyov Səhiyyə və Sosial Təminat Naziri vəzifəsində çalışdığı ilk aylarda hökumət Gəncədə yerləşirdi. Bu dövrdə Azərbaycanın bütün bölgələrində olduğu kimi Gəncədə də böyük gərginlik yaşanırdı. Bakını və ətraf bölgələri nəzarətdə saxlayan erməni, qismən rus hərbi birlikləri onların sayının 10 minə qədər olduğu yazılır. Gəncəni təhdid altında saxlamağa çalışırdılar. Həmin dövrdə yalnız Gəncənin erməni məhəlləsində və ətraf yerlərdə yaşayan ermənilərin 3 minə qədər silahlı dəstələri var idi. 1918-ci ilin mayın 25 300 silahlı ilə Gəncəyə gələn Nurpaşa da bu qüvvələrdən ehtiyatlanırdı. Rəfibəyov bəzilərinin şübhə ilə yanaşdığı Qafqaz İslam Ordusunun komandiri Nurpaşa ilə səmimi münasibətlər yaratmışdı. O, Qafqaz İslam Ordusunun qəhrəman əsgərlərinə və yaralananlara kömək üçün xüsusi tibbi qruplar təşkil edirdi. Rəfibəyov özü də bu qrupların tərkibində yaralı əsgərlərə tibbi xidmət göstərmişdi. 1918-ci ilin sentyabrın 15-də Bakı şəhəri düşmən qüvvələrdən azad edildi. Sentyabrın 18-də Azərbaycan hökuməti Bakıya gəlib fəaliyyətini burada davam etdirdi. Rəfibəyov Bakıya köçdükdən sonra burada səhiyyə sahəsində ciddi işlər gördü. Nazirliyin göstərişi ilə dövlət hesabına pulsuz xəstəxanalar açıldı. Yeni tibb ocaqlarının tikintisinə başlanıldı. Kənd yerlərində əhaliyə tibbi xidmət üçün müalicəxana və məntəqələr təşkil olundu. Rəfibəyovun başçılıq etdiyi dövrdə nazirlikdə 5 şöbə fəaliyyət göstərirdi. Şəhər və məhkəmə tibbi şöbəsi, kənd tibbi şöbəsi, tibbi statistika şöbəsi, əczaçılıq şöbəsi, baytarlıq və sanitariya şöbəsi. Rəfibəyovun başçılığı ilə dərman və tibb alətlərinin saxlanılması üçün anbar, ekspertiz aparmaq üçün xüsusi laboratoriya təşkil edilmişdi. Azərbaycan hökumətinə aid olan 1919-cu il 6 may tarixli qərarın çıxışında belə yazılıb. Eşidildi, Gəncə qubernatorun təyin edilməsi haqqında məruzəsi qərar alındı. Doktor Xudadadbəy Rəfibəyovu Gəncənin qubernatoru təyin etmək 1919-cu il 6 may. Rəfibəyov 1920-ci ilin mayında həbsdə olarkən istintaqa verdiyi ifadədə bildirir ki, qubernator əmrinin 1919-cu ilin mayın 6-sında verilməsinə baxmayaraq, fəaliyyətə atasının 40 mərasimi başa çatdıqdan, yəni mayın 17-sindən sonra başlamışdır. Rəfibəyov Gəncənin general qubernator vəzifəsində çalışarkən ciddi işlər görməyə başladı. Həmin bölgədə o, sabitliyi qoruyur, hökumət əleyhinə qanunsuz fəaliyyətlərin qarşısını alırdı. Gəncə və Gəncəbəsər bölgələrinin silahlı quldur dəstələrindən azad edilməsində onun böyük rol olmuşdur. Xudadadbəy vəzifəsindən sui-istifadə edən məmurlara qarşı çıxırdı. Onun Gəncə və Gəncə ətrafı bölgələri inkişaf etdirmək, məktəblər, xəstəxanalar açmaq, yeni müəssisələr yaratmaqla bağlı ayrıca fəaliyyət planının olduğu qeyd edilir. Rəfibəyov Gəncənin qubernatoru olarkən böyük fəaliyyət göstərmişdir. 1920-ci ilin aprelin 27-sində Azərbaycan Rusiya bolşevikləri tərəfindən işğal edildi. Bu hadisədən sonra Rəfibəyovun Gəncənin general qubernatoru vəzifəsində işləməsi qeyri-mümkün oldu. O, 1920-ci ilin aprelin 30-unda tutduğu vəzifədən uzaqlaşdı. Xudadadbəy bu vəzifədən uzaqlaşarkən 66 saylı son əmrini, əslində bu bir müraciət idi, verib Gəncə quberniyasının
idarə heyətinə, dəftərxana qulluqçularına və digər əməkdaşlara təşəkkürünü bildirdi. 1920-ci ilin mayın 12-sində Rəfibəyovu həbs etdilər. Onu silahlı əsgərlərin nəzarəti altında Gəncədən qatarla Bakıya gətirdilər. Məlumatlara görə o, həbs zamanında özünü çox qürurla aparmışdır. Rəfibəyovun həbs olunmasını eşidən çoxlu sayda Gəncəli vağzala toplaşmış, Şəmkirdən 500 nəfərdən ibarət silahlı dəstənin onu azad etmək cəhdinə isə özü razı olmamışdır. Xudadad bəy inanırdı ki, o günahsızdır və özünü müdafiə edə biləcəkdir. İstintaq materiallarından aydın olur ki, ona qarşı əsas müqaviməti göstərən, iddiaları qaldıran ermənilərdir. Rəfibəyovu sorğu-suala tutub istintaq aparan da, saxta ittihamlar əsasında ifadə verən də ermənilər idi. Xudadad bəy Rəfibəyovu saxta ittihamlarla günahlandıraraq 1920-ci ilin iyunun 1-də Xəzər dənizindəki adalardan birində güllələdilər. Xudadad bəy həbsdə olarkən 1920-ci ilin mayın 25-dən 26-sına keçən gecə Gəncədə Sovet hökuməti əleyhinə böyük üsyan başladı.